дорогие подписчики и гости моего канала! Сегодня у нас 61-й урок и тема урока «Употребление наречия очень и много в предложениях». Салам, азиз абунечилер ве каналын гунаклары! Бүгін бізім 61-й дәрсімізді ве бүгінкі мөвзу белі адланыр. Очень ve много zərflərin cümlədə işlənməsi. Очень bir de много çox kimi tərcümə olunur. Tərcümədə bu iki zərf çox oxşardı və dil öyrənən insanlar çox vaxtı onları qarışdırır. Ona görə bugün biz bu iki zərfin istifadəsi haqqında danışacağıq. Gəlin baxaq bu birinci zərfə. Очень. Necə tərcümə olunur? Olduqca, çox, artıq dərəcədə. Ona oxşar tərcümə много zərfi verir. Çox, çoxlu, xeyli. Və sizə elə gəlir ki, onların İkisini də bir-birin yerinə istifadə etmək olar. Əslində, belə deyil. Gəlin, araşdıraq, baxaq, necədir. Очень zərfi adətən sifətlərlə işlənir və o zərflərlə sonunda hansıların biz o hərfini görürük. Много zərfi isimlərlə işlənir. Siz bilirsiniz, zərf fiillə işləyir. Zərf hər ikisi fiillə də işlənə bilər. Gəlin, əvvəlcə очень sözünə daha diqqətlə baxaq. Очень göstərir nəyi? Hissləri, insanın vəziyyətini, состояние человека, nə vəziyyətdədir insan, onun hissləri necədir və əsas odur ki, dərəcəni nə dərəcədə bu hissləri keçirdir. Bax, bunu bu zərf qeyd edir. Burada siz görürsünüz, yazılıb plohu, pisti, yəni xalım pisti, plohu. Bu zərflə işlədə bilərsiniz. Мне очень плохо. Bax, birinci cümləyə baxın. Burada yazılıb. Мне очень плохо. Vəziyyətim çox pisdir. Обидно. Necə tərcümə olunur bu zərf? Обидно. Mənə ağır gəlir. Yəni, ağır gəlir. Toxunur mənasında. Обидно. Больно. Ağrıdaraq, incidərək. Грустно, гемгин, кедерли, кедерле, гюссели, гемли. Bax, bu cür tərcümə olunur. Тоскливо, кедерле, печально, гемли, дертли. Perişan, bikif, məyyus, mami очень обидно. Anama çox ağır gəlir. Papi очень грустно. Atam çox gəmgindir. Bax, bu cür tərcümə etmək olar. Gəlin, bu tərəfə baxaq. Burada isə yaxşı belə bir hisslər insan keçirdir. Vesela. Tərcüməsi vesela, şən. Şad, şadiyana, sevincək, sevinə-sevinə. Xoraşo, bunu hamı bilir, yaxşı, gözəl, qəşəng. Laskıva, necə tərcümə edə bilərik? Mehribancasına, nəvazişlə, şəfqətlə, privetliva, mehriban, mehribanlıqla, gülər üzlə, xoş üzlə, nəvazişlə. Радостно, севинчле, шат, севинчей, севине-севине, заботливо, гайгыле, гайгекешлиле.
Gelin bu cümlelere bakaq. Девушке очень весело, ей очень хорошо. Он очень ласково с ней обращается. Gelin tercüme edək. Девушке очень весело. Kız çok şaddı. Ей очень хорошо. Ona çok yaxşıdır. Он, hansısa oğlan, kişi, очень ласково с ней обращается. Onunla, hansısa qızla, с ней çox mülayim rəftar edir, ya çox mülayim davranır. Mnoga, mnoga çoxlu tərcümə olunan zərfdir. Nə göstərir bizə? Miqdarı göstərmir ki, 3 dənə, 5 dənə, nə isə var. Sadəcə biz bilirik ki, çoxdur. Burada yemək, neçə yemək növü var? Biz onu bilmirik. Biz deyirik ki, mnoga, mnoga yedi, çoxlu yemək var. Gəlin bu avtobusa baxaq. Bu avtobusun çoxlu yarusları var. Mnoga yarusny avtobus. Много огурцов. Bir də təkrar edək. Много еды. Много ярусный автобус. Много огурцов. Və biz hansı nəticəyə gəldik sizinlə? Ki, очень и много, baxmayaraq ki, çox oxşar və demək olar ki, eyni tərcümə olunur, fərqlidir və bu fərq nədədir? Очень zərfi olduqca çox kimi tərcümə olunur. Zərf dərəcəni bildirir. Zərflərdən əvvəl gələrək onların mənasını qüvvətləndirir. Mnoga zərfi, o da çox və çoxlu kimi tərcümə olunur. Əşyanın və hərəkətin miqdarını bildirir. Gəlin də baxaq. Очень zərfinin feillə uzlaşmasına. Очень люблю. Çox sevirəm. Nə dərəcədə? Çox. Очень хочу. Burada məsdər formada tərcümə verilib. İstəmək. Nə etmək istəmək? Очень хочу. Çox istəyirəm. Nə dərəcədə? Çox. Очень мечтаю. Arzu etmək deməkdir мечтаю. Очень переживаю. Həyəcan keçirmək deməkdir переживать. Переживаю, həyəcan keçirirəm. Gəlin baxaq, zərf üstəgəl zərf. Biz dedik ki, очень zərfi o biri zərflərlə birgə işlənir. Sonunda o hərfin görürük. Очень хорошо. Yaxşı, gözəl, qəşəng. Очень плохо. Очень слабо. Çox zəif. Очень сильно. Сильно bərk, güclü, şiddətli deməkdir. Очень туго. Туго yenə də bərk, taram, möhkəm deməkdir. Bu tərəfə baxaq. Много zərfi. Zərf fiillə işlənir. Много работаю. Nə qədər? İşin sayını göstərir. Много. Çox işləyirəm. Burada konkret yoxdur. 1 saat, 2 saat, 5 saat. Sadəcə çox. Çox işləyirəm. Fiillə uzlaşır. Много думаю. Çox fikirləşirəm. Много решаю. Həll edirəm. Много читаю. Çox oxuyuram. Много пишу. Çox yazıram. Много слушаю. Çox dinləyirəm. Много занимаюсь, məşğul olmaq deməkdir, işləmək, çalışmaq. Много перевожу, çoxlu tərcümə edirəm. Много танцую, рəqs edirəm, çox рəqs edirəm. Много строю, yəni tikmək, binadan söhbət gedir, düzəltmək, yaratmaq, təşkil etmək. Bax, bu mənalarda işlənir, строить. Много zərfindən sonra gələn, həm təkdə, həm də cəmdə olan isimlər adlı xalda deyil, yəli xalda işlənir. Bax, bu hissəyə aiddir burada yazılan qayda. Gəlin, baxaq, əvvəlcə zərf, bir də sifət.
Очень зерфи, bir de sifet, bir yerde nice işlenir. Милый, aziz, mehriban. Очень neyi gösterir? Dereceni. Hattından artık çok lap mehribandı. Çok mehribandı. Bak bu mənanı verir. Очень милый. Azerbaycanca tercümeni özünüz okuyarsınız. Очень ласковый. Очень добрый. Очень сладкий. Очень горький. Очень кислый. Очень соленый. Очень бледный. Очень темный. Очень светлый. Очень загорелый. Очень спелый. Очень хитрый. Очень обидный. Очень худой. Очень полный. Очень толстый. Толстый yoğun kök deməkdir. Kök adamlara толстый deyəndə onlar həmişə küsürlər. Ona görə толстый əvəzinə полный sözü istifadə etsəz daha yaxşı olar. Bu sadəcə dolu kimi tərcümə olunur və kök adamlar bu sözün işlənməsindən heç də küsmürlər. Bir də толстый ya da ki толстая əvəzinə başqa bir söz işlətmək olar. Пухленькая. Пухленькая deyilər, bəzən uşaqlara deyilər pompuşdu. Yəni пухленькая bu deməkdir. Amma толстый desəniz, xüsusən qadına, hesab edin ki, o sizə ömrün axırınaca nifrət edəcək. Очень умный. Çox ağıllı. Очень красивый. Очень странный. Очень агрессивный. Очень назойливый. Gəlin keçək bu tərəfə və bizim yadımızda qaldı ki, много zərfi ilə isim yəli halda işlənir. Много проблем. Много денег. Burada isimlər yəli halda və hətta problem денег bu cəm formada durub. Много смайликов, много задач, много любви, много радости, много забот, много учебников, много учеников, много студентов, много школьников, много квартир, много драгоценностей, много цветов, много скамеек, много садов, много окон, много парков, много книг, много журналов, много языков, много улыбок. Gəlin bir cümlə quraq sizinlə. Parkda çoxlu skamya var idi. Parkda, yadınızdadırsa, biz yeri göstərəndə 6-cı halı işlədirdik. Və parkın içini göstəririksə, park sözünə biz y sonluğunu artırırıq və ön söz qabaqda olur v parki. Belə alınır v parki много скамеек. Və tərcüməsi parkda, yəni parkın içində çoxlu skamya var. Məsəl üçün, mənim görüşdüyüm oğlan mənə çoxlu gül bağışladı. Парень, с которым я встречаюсь, подарил мне, много цветов. Başqa cümlə. Много драгоценностей. Mənim anamın daşqaşı çoxdur. Bax, belə bir cümlə. У моей мамы много драгоценностей. Bu universitetdə çoxlu tələbə var. Necə deyirik? В этом университете. Yəni, niyə universitet sözünə y artırdım? Ona görə ki, yeri göstərir. Yer, məkan, biz bilirik ki, 6-cı halda y artırırıq. В университете много студентов. Bu mənzilin çoxlu pəncərəsi var. В этой квартире много окон. İndi gəlin sizinlə bu tapşırığı edək.
video çarxı siz saxlayırsınız. Əvvəlcə özünü seçirsiniz. Haçan siz mnoga zərfi işlədirsiniz. Haçan ancaq o üçün zərfini işlədirsiniz. Haçan hər ikisini bir yerdə işlədirsiniz. Очень много. Burada da belə yazılıb, şərt belədir. Выбери наречие много, очень или очень много вместе. Yəni, bu zərf ayrıdır, ya da ki, bu zərf ayrıdır, ya da ki, ikisi bir yerdədir. Seçim sizindir. Mən sizə istəyirsiniz, oxuyum, tərcümə edeyim, sonra baxaq görək, siz necə seçim edəcəksiniz. На стене было диварда фотографии. Çoxlu şəkil var idi. Fikirləşin, bu zərflərin hansını seçəcəksiniz? İkisini eyni zamanda yan-yana qoşub deyə bilərsiniz, ya yox? Vazi было много цветов. Vazada çoxlu gül var idi. Burada yenə də iki zərfdir. Yazılıb, xuduymuş kişinə, arıq kişi. Dəfələrlə pəncərəyə yaxınlaşırdı. Letom, yayda, my, biz часто ездили на дачу, бага тез-тез gedirdik. Этим летом я, bu yay, mən çoxlu, yəqin ki, gün keçirmişəm bağda. Я, mən люблю песню, mahnı sevirəm, которую прослушала много раз. Hansını ki, dəfələrlə, yəni çox dinləmişəm. Неприятная музыка, xoşa gəlməyən musiqi, громко звучала на весь двор. Bütün həyətə səslənirdi. Burada yəni təzədən var, очень много птиц, quşlar havada uçurdular. İndi siz seç. Веселая девушка, şən qız, шла с друзьями по улице. Dostlarını küçə ilə gedirdi. Mən çox pirəşirəm sənin haqqında. Думаю о тебе. Çox pirəşirəm, ya lap çox pirəşirəm. Mümkündürmü hər ikisini işlətmək, ayrı da işlətmək olar, necə işlətmək olar? Я мало обращаюсь к тебе. Mən sənə az müraciət edirəm. Сегодня учительница задала упражнение. Bugün müəllimə çoxlu tapşırıq verib. Упражнение tapşırıqdır. Он мне сказал, о, hansı kişi mənə dedi, çoxlu, aha, обидные слова, yəni ağır, обидно, ağır gələn sözlər dedi. Deməli, hansısa kişi qızın xətrinə dəyib. В лесу было много ёлок. Meşədə çoxlu küknar ağacı vardı, yolka. Они были, onlar, yəni söhbət küknar ağacından gedir, высокие, onlar hündürüdü, и пушистые. Пушистые, yumuşaq kimi tərcümə etmək olar, xovlu, bax belə tərcümə etmək olar. В городе çoxlu ağac var. Siz çoxlu ağac işlədəcəksiniz, yaxsa lap çoxlu ağac işlətmək olarmı belə? Fikirləşin. Birinə ya ikisinə bir yerdə işlətmək olar. Sumki çoxlu əşya var. Много вещей. Demək olar, очень много вещей. Ya olmaz. Это компьютерная программа. Много seçəcəyik, ya очень seçəcəyik. Сложная, qəlizdir. Bu kompüter proqramı qəlizdir, ağırdır. Hansını seçəcəyik burada? Hansı uyğundur bu sözə? Вы меня очень любите, yoxsa много любите? Hansı uyğundur? В этом году у меня, bu il mənim problemim var. İndi много проблем, çox problemim var, yoxsa lap çox problemim var. Yəni, ikisini də işlədə bilərik, ya ancaq birini işlədə bilərik. Birini işlədə biləriksə, hansını işlədə bilərik? Video çarxı saxlayın, yazın bu tapşırığı, sonra yoxlayaq.
Мен үмид этирем ки сиз тапшырғы эттиз, видео чархы сақладыныз, иштедіңіз. Бақақ көрек сіз неге бұ тапшырғы эде білдіз. На стене было много фотографий. Много фотографий без диабилярик. Яны чок шекил вар иди. Ама биз эйни заманда да диабилярик очень много фотографий. Лап чок шекил вар иди. Бурада очень зарфи, много зарфи инен бир ерде ишленерек бу зарфин дерецесини гостерир. Не дерецеде чок. В вазе было много цветов. Белә дә дия белер, чоклы гүл варды вә без дия белерик очень много цветов. Бурада баха, худой мужчина, арык киши. Много худой гәти мөмкин дил белә бир сөз биләшмәсе. Анчах без очень дәрәҗәне гөстәрән зәрфи худой арык сөзүнә коша белерик вә бир ердә дия белерик. Очень худой мужчина. Очень худой мужчина. Тамам иле дюзду. Бурда да икси язлы. Много раз подходил к окну. Дия билярик ме беле? Дия билярик. Много раз. Дефелерне. Чохлу. Пенчерея яхнашыды. Görünür кимиси гюздюр. Она гере тез-тез пенчерея яхнашып бахыр. Ама очень много раз подходил к окну. Беле де иште де билярик. Садеча очень бода дэрэчэни гюстэрэчэй. Летом мы много часто ездили на дачу. Алынмыр белэ джумля, хэчэр мүмкін дэйл. Часто, тез-тез. Очень часто. Бак, бужыр иштэдэ билярэй. Много сөзінің үстіннен хэт чэхмэлі. Гэти уйгун дэйл. Белэ сэсленэчэй джумля. Летом мы очень часто, яна лап тез-тез, ездили на дачу. Этим летом я много дней провел на даче. Буяй, мен, чох, гюн, бағда кечитмішем. Очень много, tamamıyla uygundu. Много сөзіне де іштеде білярі, очень много да дия білярі. Я много люблю песню. Много люблю песню алынмыр. Я очень люблю. Бурада очень дәрәҗәне гөстәрер. Нә дәрәҗәдә чок северем бу мәгънәне, которую прослушала очень много раз. Инде фикер бирин. Много сүзене бурда позурук там. Вә җөмлә белә сәсләнер. Я очень люблю песню, которую прослушала много раз. Я таки очень много раз. Яна бурда һәр икесен ишетә белерик. Очень много неприятная музыка громко звучала на весь двор. Бурада много неприятная мүмкін дейл деме. Бува мүмкін русча дейл. Много птиц летело в воздухе. Хабада чоклу куш учурду. Беле джумля нормалды. Очень много. Лап чок куш учурду. Хаттынан артык чок куш учурду. Бурда очень дәрәҗәне гөстәрер. Беле де деме олар. Много веселая девушка шла с друзьями по улице. Брус джумляси дейл. Беле мүмкін дейл. Очень веселая девочка. Бурда веселая шен. Не дәрәҗәдә шен. Чок шен. Бурада да много сөзі ишләме. Я много думаю о тебе. Мен сенин хаккында чок фикирешерем. Я очень много думаю о тебе. Мен сенин хаккында лап чок фикирешерем. Ха, беле мүмкінді. Я много мало обращаюсь к тебе. Бу мүмиетлә анормал бир джумләді вә кәтиян айдын дейл. Беле джумлә сәсләнмәлі дә әслендә. Я очень мало обращаюсь к тебе. Мен сене очень чок аз мюрадият идирем. Бурада да без много сөзін үстіннен хэт чехмәлі, она гөрі ке о бурада кәтиян уйгун дейл.
Сегодня учительница задала много упражнений. Бүгін мәлімә çoxlu тапшырық verib. Очень много упражнений. Лап çox тапшырық verib. Мүмкіндір, һәр ике вариант işləyir. Он мне сказал много обидных слов. У мене ağır gələn, toxunan çoxlu söz dedi. Очень много, лап çox söz dedi. Elə də olar. В лесу было много ёлок. Мүмкіндір, очень много ёлок. Белə вариант işləyir. Они были много высокие и пушистые. Бу алынмыр белə. Много сөзü ilə много высокие, бу qətiyyən русча deyil. Ona görə очень высокие, hündürdü, sifət, высокие, nə dərəcədə hündürdü, очень высокие, çox hündür və yumuşaq idi. Burada da biz много zərfinin üstünə xəç çəkməliyik. В городе много деревьев. Şəhərdə çoxlu ağac var. В городе очень много деревьев. Hər ikisi də işləyir. İstəyirsiniz много деревьев, istəyirsiniz очень много. В сумке много вещей. В сумке очень много вещей. Ayrıca da bunu işlədə bilərik много. Это компьютерная программа. Очень сложная. Bu bizdə сложная. Сложный сифетти və очень сложная узлашыр. Вы меня очень любите. Любите хәрәкәтте, фейлде. Дәрәҗәне göstərir. Очень çox sevirsiniz siz məni. Adətən çox balaca dili hələ zəif bilən uşaqlar nənələrinə ya analarına deyilir ki, sən mən nə dərəcədə sevirsən, demə, ya много любишь, nə bu uşaq deyir, hansı ki dili hələ tam bilmir, hə, və əlləri ilə də göstərir, nə boyu da sevirsən mənə, göstər, bu boyu da sevirsən, bu boyu da sevirsən. Bunu çox balaca uşaqlar belə söz işlədə bilər, amma böyüklər üçün əlbəttə очень любить işlənməlidir. В этом году у меня много проблем да демей олар, очень много проблем да демей олар. Gəlin, de, baxaq, олар mı, məsəl üçün, bax, burada biz dedik ki, в сумке много вещей мүмкіндір, очень много вещей мүмкіндір. Олар mı, biz многоны işlətməyək, ancaq очень işlədək, bu da мүмкіндір. В сумке очень вещей, tamamilə aydın deyil. Cümlə. Ona görə ki, очень dərəcəni göstərir və bu очень sözün başqa bir zərfə, başqa bir sifətə. Очень burada bağlıdır, nəyə bağlıdır? Много вещей. Bu cümlədə очень bağlıdır многое. В городе много деревьев. İndi gəlin deyək, в городе очень много деревьев. Hər iki variant işləyir. Amma много sözü olmasaydı, biz belə deyə bilərdik mi? В городе очень деревьев. Yox. Bugünkü dərsimiz bizim sona çatdı. Naş сегодняшний урок подошёл к концу. До следующих встреч!